Gözün aydın Azerbaycan. Görürüm, yaman sevinirsiniz. Karantin kaydaları yumuşaldı. Ne bileyim, çölden maskasız gezdi. Metrolar açıldı. Ben ahı bundan önce videolarımda bar bar bağırırdım. Deyirdim ki, değerli vatanlar, bu sadece turistler içindir. Karşıdan Avrupa çempionatı, futbolcu Avrupa çempionatı gelir. Çok sevin ben. Bu sevinciniz sadece 2 aylıktır. Ondan sonra İlham Aliyev yine hapishane şəraitinə davam. Yoxsa bu bilirsiniz mi niyə görə? Dediyim ki, bu turistler üçündür. Turistler gəlib görsə ki, ay Azərbaycanda açıq havada maska nədir? Görmədiyi şeyləri görəcəklər axı. Metrolar bağlı, nəqliyyat bağlı. İlham Əliyevin dalına pas soxar bütün beynəlxalq təşkilatlar. Ona görə də Bakı öhdəçilik götürübdü. İnsan, turistler, Azərbaycan xalqı insan deyil. Turistlerin rahat yaşayışı, hərəkəti üçün bu karantin qaydalarını yumuşatdılar. O ki, futbol qutaracağı iyulun axırı. Ondan sonra yenə həbsxana şəraitinə davam dəyərli vətənlər. Və bu arada, deməli, məcburi vaksinləmə başladı da, gözünüz aydın. O da nə? Yəni, COVID pasportu ve almaq üçün, COVID pasportu almaq üçün 2 dəfə vaksinasiya olmalısın. Birinci, o da bilirsiniz nədir? Birinci vaksinasiya insana belə yüngülvari qıdıqlayır. Amma ikinci vurandan sonra artıq sən o ikinci vaksini vurdun ha. İnanın mənə. Git qəbrini qaz, mollanı çağır, Yasin Quranını gətir, hazır vəziyyətdə. Özünə bir dənə o hamamda da bir yer ayır, özünü yumaq üçün. Yəni vəsiyyətini elə də bir sözünə. Bu %100 mən sizə deyirəm, bu belədir. Mən artıq neçə dənə məlumat gəlib ki, ikinci vaksindən sonra Allah rəhmət eləsin. O dünyaya artıq sən bilet ala bilərsən. O deməkdir. Yalandan görün nə edirlər bunlar. Covid pasportu olmadan sən nə bilim o restorana girə bilməyəsən, ora bura insanları məcburi qaydada vurdurub və qırdırmaq insan sayı. Bəs mən deyirdim İlham Əliyev xalqa qarşı genosid eləyir, inanmırdınız. İkinci vaksini vurdurmalısan. Ya da görün nə edirlər ha. Ya da başqa yolda var. Ya da məcburi qaydada koronavirusa tutulmalısan, sağalmalısan. Ay, xalqdan İlham Əliyev necə məzələnir ha? Ay millət, nəyə gözləyirsiniz? Ay, valla sevinməyin, turistlərə görə də o karantin qaydı. İyulun axırı yenə başlayacaq həbsxana şəraitiniz. Və həmin bu peyvəndləmə yenə deyirəm, məcburi qaydada COVID pasportu almaq üçün 2 dəfə vurdurmalısan. İkincini vuran şəxs, bax, şərəfimə, layiqətimə and olsun deyirəm. İkinci vaksini vuran şəxs Allah rəhmət eləsin demək olar. Yəni özünüz bilin də, ya ayağa qalxacaq, özümüzü xilas eləyəcək, ya da İlham Əliyev altdan-altdan bu xalqı qırıb bitirəcək. Çünki adam şeytana, illuminata xidmət eləyir. Adam öhdəçilik götürüb boynuna ki, dünyada yeni dünya sisteminə uyğun olaraq insan sayı azalmalıdır. Azərbaycan bu başda İlham Əliyev deyib, ay nə danışırsan, hə, insan sayı nədir? Bir dənə də Azərbaycanlı qoymaram, hamınızı qıracağam. Və bax, indi məcburi qaydada vurdurdururlar. İndi bu deyirlərə çoxlar deyir, ay nə məcburi qayda, məcburi. Yavaş-yavaş gəlir. O şey o deyəcək, ya gedib COVID pasportu almalısan, ya da 2 dəfə vaksin olmalısan. Əziz xalqım, vallah deyirəm, billah deyirəm. Azərbaycan o aldığı vaksinə, ikinci dəfə vurandan sonra get. O ki, gedir sənə xəstəxanaya. Get artıq qəbrini qaz. Mollanı da hazırla.